El televiziyasında yayımlanan Elin Zəkası Bilik yarışması bu mövsümdə də ekranlarda olacaq. Bugün oktyabrın 6-sında yayımlanacaq ilk verilişdə iştirak edəcək komandalar arasında püşk atılıb. El televiziyasında Elin Zəkası teleyarışmasının ikinci mövsümünün başlaması ilə əlaqədar toplantı keçirildi. Yığıncaqda yarışmaya qatılan Yevlax, Mingəçevir, Goranboy, Naftalan, Ağdam, Göyçay, Ağdaş rayon təhsil şöbələrinin nümayəndələri və El televiziyasının əməkdaşları iştirak etdilər. Əvvəlcə komanda rəhbərlərinə yarışmanın əhəmiyyəti, strukturu və mərhələləri barədə məlumat verildi. Komanda rəhbərlərini maraqlandıran suallara televiziya əməkdaşları tərəfindən aydınlıq gətirildi. Tədbirdə iştirak edən təhsil şöbələrinin nümayəndələri isə bu layihənin əhəmiyyətindən danışdılar. İlk növbədə El televiziyasına dərin təşəkkürümü bildirirəm ki, regionda belə bilik yarışlarının keçirilməsi şagirdlərimizin gələcəyini stimullaşdırır və bu özünü gələcəkdə həm şagirdlərin intellektual səviyyəsini artırır, həm də ki bizim təhsilə olan, sizin televiziyanda olan böyük bir qayğısını özündə təcəssüm etdirir. Və tele layihənin inşallah gələcəkdə işlər daha uğurlu olar və biz bu tele layihədən, bu verilişdən çox şey gözləyirik və inşallah da uğurlu alınır. Biz keçən il Elin Zəkası bilik yarışında iştirak eləmişik və yarışın şəffaf keçirildiyində biz şahidi olmuşuq. Yarışın keçirilməsinin məqsəd mənə elə gəlir ki, keçən ilə biz bunu bəstələdik ki, gələcəyimiz üçün savadlı, intellektual savadlı gənclərin yetişdirilməsidir. Mən sizi inandırıram ki, o yarışların aparılması prosesində uşaqlarımız çox şey öyrəndilər. Və bu yarışların hər birində iştirak edən hər bir uşağımız, hər bir məktəbimiz, mən deyərdim ki, az zaman kəsiyində xeyir biliklərə yiyələnmiş oldular. Mən bu yarışda hər bir iştirakçıyə uğurlar arzu edirəm və əlbəttə özümüzün komandalarımıza uğur qələbə arzu edirəm. Sonda bir-biri ilə qarşılaşacaq komandaları müəyyənləşdirmək üçün püşk atma keçirildi. Tamaşaçılar isə ilk yarışmanı oktyabrın 6-sında 12:30-da izləyə biləcəklər.